Mərkəz Asiyanın ən böyük dövləti olan Qazaxıstanın başının üzərinə alan qara bulud hələ də çəkilməyib. Yanvarın ikisindən başlanan etirazlar səngisə də qeyri-müəyyən vəziyyət hələ də qalmaqdadır. Bugün bəzi saytlarda Qazaxıstanda yaşayan azərbaycanlıların təxliyəsinə başlanıldığı və 20-yə yaxın soydaşımızın ölkəyə gətirildiyi ilə bağlı məlumatlar yayılıb. Lakin səfirlikdən Baku TV-yə bildirilib ki, sözü gedən xəbərlər yalandır və təxliyə məsələsi ümumiyyətlə müzakirə mövzusu deyil. Səfirlik və Almatı şəhərindəki nümayəndəlikdə qaynar xətt yaradılmışdır. Müraciət edən vətəndaşlarımızın hazırki şəraitləri ilə maraqlanırıq. Ehtiyac yarandıqda səfirlik tərəfindən Nur Sultan Havalimanında qalan vətəndaşlarımız ərzaqla təmin olunmuş, yerləşdirmə ilə bağlı olaraq köməklik və maddi yardım göstərilmişdir. Azərbaycan vətəndaşlarının təxliyə edilməsi nəzərdə tutulmur. Artıq Qazaxıstanın Nur Sultan şəhərindən bəzi istiqamətlərdə, o cümlədən Moskva və Dubay şəhərlərinə beynəlxalq uçuşlar yenidən fəaliyyətə başlayıb. Bu ölkədə müvəqqəti səfərdə olan vətəndaşlarımızın bir qismi hava yolları ilə Azərbaycana qayıdıb, bir qrup vətəndaşımız isə Bişkek üzərindən vətənə geri dönmüşdür. Qazaxıstanda yaşayan vətəndaşlarımız arasında keçirdiyimiz sorğu əsasında da müəyyən olundu ki, səfirlikdən onlara təxliyə ilə bağlı müraciət olunmayıb. Mən özüm Çimkənd şəhərində yaşayıram, burada oldu, nə bilim icra hakimiyyəti var, Nur Otan partiyasının nə bilim binaları var, hamısını darmadağın elədilər bu Çimkənd şəhərində. Neçə polis öldürüldü, bizə təxliyə olunmasına müraciət olunmuyub da. Türkistan şəhərində durum stabildir, yəni miting oldu. Ancaq sakitçilik oldu, normal insanlar mitingini keçirib, hamısı evinə dağılışdı. Şəhərlər arası yollarda blokpostlar qurulubdu, əsgərlər yerləşdirilib tərəfimizdən. Azərbaycan Respublikasının Qazaxıstan Respublikasındakı səfirliyinə heç bir müraciət olunmayıb. Səbəbi bu müraciətin olunması üçün elə bir vəziyyət burada yaranmadı. Mən Kəntav şəhərində qalıram. Kəntav şəhəri ilə Türkistan şəhəri arasında bir dənə blokpost qurulubdur burada. Sakitçilik də burada. Aktau şəhərində. Din keçirilib sakit də, yəni heç kim yönə vurulma, döyülmə, qırma, heç bir şey elə şeylər olmur. Konsulluqdan xeyir, heç kim hesab şeyinə gəlmir, bəlkə Azərbaycan vətəndaşlarına gəlib. Mən Azərbaycan vətəndaşı olmadığıma görə mənə heç bir elə SMS gəlməyib. Bundan başqa Azərbaycan səfirliyindən bildirirlər ki, Qazaxıstanda yaşayan qohum və yaxınları ilə əlaqə yarada bilməyən soydaşlarımız diplomatik korpusun elektron ünvanı və nömrələri ilə əlaqə saxlayıb məlumat əldə edə bilərlər.